Parça parça düşərək quş başı göydən yerə qar. Sarılır ağ mitilə, boz dərə, çöllər, dağlar. Bürüyür ortalığı tül kimi bir incə duman. Qarı birdən sovurur göylərə müthiş burağan. Toplayır bir yerə gah qarları bir dağ kimi. Gah qazır, gah qaşıyır damları dəbbağ kimi. Don tutur çayları, bağ ormanı qəm qüssə alır. Qarğalar qarıldaşır, sanki qışa layla çalır. Qocalır sanki təbiət, ağarır saç, saqqalı, döşəmiş altına əngin, ağ ipək, zərli xalı. İnləyir qarların altında dərə, çöl, torpaq, bağda, ormanda ağaclar görünür çılçılpaq. Dayanın qar borana, fırtınaya. Bir gün olar, qış bitər, yaz yetişər, qəmli buludlar da uçar. Sevin ey çöl, ey orman, artıq dəyişdi zaman. Yox oldu qış, boran, qar, qonaq gəldi şən bahar. Açdı yaşıl bir süfrə, şənlik çöktü çöllərə. Göyərmiş göysəməni, səsi basmış ölkəni. Doğdu günəş qırmızı, can gülüm can can. Topladı oğlan qızı, can gülüm can can. Hər birimiz bir günəş, can gülüm can can. Bir bağçanın ulduzu, can gülüm can can. Qaçdı ayaz qar boran, can gülüm can can. Bizə qaldı çöl orman, can gülüm can can. Eşənlənir canlanır, can gülüm can can. Sevinc içində hər yan, can gülüm can can. Ordusunu dağıtdıq, can gülüm can can. Qar borana son verdik, can gülüm can can. Qara günə son verdik, can gülüm can can. Payız olur əsir soyuq küləklər, solur dağda, çöldə əlvan çiçəklər, gecələr uzanır, günlər qısalır, göy üzünü qara buludlar alır, yağış yağır, duman çökür çöllərə, inildəyir, çayır, çəmən, dağ, dərə, ağaclarda nə meyvə var, nə yarpaq, bağ-bağçalar olmuş bütün çıl-çılpaq, quşlar uçub dəstə-dəstə gedirlər, isti yerə köçüb qışlaq edirlər.